Dostlardan biri deyir ki, Azərbaycanda bir ifadə var, filan kəs qabağa getdi. Qabağa getdi, yəni varlandı, yəni imkanı böyüdü. Həmişə o ifadəni orada işlətmirlər ki, yaş vəzifəyə getdi, varlandı, qabağa getdi. Və təəssüflər olsun ki, bəzən, həmişə yox, bəzən bəzi insanlar, bunların sayı az olsa da, amma təəssüflər olsun ki, bu var, hesablamırlar ki, o adam nəyin hesabına qabağa getdi? Oğurluğun hesabına, cinayətin hesabına olan meyarları odur. Deyil. Ancaq qabağa getdi. Yox, o Düzdür. qabağa getdi nəyin hesabına? Prinsipə ziddisə onun aqibəti pis ola bilər. Necə ki görürük Azərbaycanda. Bəzən qeyri-qanuni yollarla dövlətin əmlakını mənimsəməklə varlananlar sonra cinayət məsuliyyətinə cəlb olunurlar və efirlərdə göstərilirlər və bu nə oldu? Bütün hamısı o keçən dəfəki verilişdə dedimi? Qaynaman deyir. Xatırlanan indi həmən anda müsahibə götürsün. O adam deyəcək ki, kaş onların heç biri olmazdı, amma mən insanların qarşısında bu qədər rüsvay olmazdım. Ramiz Rövşənin bir şeirini xatırladım. Əhvalım deyir, yaxşı olanda sən mənim yadıma düşmürsən ilahi. Elə ki, əhvalım pis olur, başlayıram sənə yalvarmağa. İndi bunu deyəndən sonra deyir ki, bu gecə ha söz qoşumu aya ulduza ilahi. Ha deyim bu gecə gözəl gecədir. Bu gecə mən sənə üst tutmuşamsa, özün bilirsən ki, keyfim necədir.